Bir daha salam hörmətli tamaşaçılar, Aztv xəbərin xüsusi buraxılışı efirdədir. Paytaxtın Səbal rayonunun Nizami küçəsindəki kanalizasiya quyularından birində baş vermiş tüstüləmə ilə əlaqədar polis əməkdaşları vətəndaşları təhlükəsiz əraziyə təxliyə edib, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını dəvət ediblər. Ən son məlumatları almaq üçün hadisə yerində olan əməkdaşımız Niftulla Məmmədliyə bağlanırıq. Bir daha salam Niftulla, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Bəli, yenidən hadisə yerindən bağlanırıq. Qeyd edim ki, biz artıq hadisə ilə bağlı görülə biləcək bütün tədbirlər görünüb. Ötən buraxılışımızda da qeyd etdiyimiz kimi, paytaxtın Səbai rayonu Hacı Zeynal Abdin Tağıyev küçəsində gecə saat 23:08 radələrində partlayış baş verib. Partlayış rabitə quyularından birində baş verib və partlayış zamanı quyunun qapağı sırayaraq ətrafa düşüb və telekommunikasiya xətlərinin olduğu yerdə, yəni yeraltı telekommunikasiya xətləri artıq alışıb yanmağa başlayıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin və Bakı polisinin qaynar xəttindən müvafiq çağırışlar edilib. Dərhal Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, yanğın söndürənlər əraziyə cəlb olunublar və yaşana biləcək hər hansısa bir ağır fəsadların qarşısı yerindəcə alınıb. Təbii ki, qarşıdakı dəqiqələrdə xoşa gəlməz halların yaşanmaması üçün də ərazidən vətəndaşlar, mülki şəxslər təxliyə edilib, uzaqlaşdırılıb və elə operatorumuz Elgün Heydarovdan da xahiş edəcəm, biraz o hadisə yerinə tərəf geçsin və o kadrları bizə göstərsin. Bax, həmin o quyudur ki, orada partlayış olub gecə saatlarında və artıq demək olar ki, heç bir təhlükəsi qalmayıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin rəsmisinin də açıqlaması var. Bizim bu sahada çatdıracağımız bu qədər həmin o rəsminin müsahibəsini təqdim edirik. Saat 23:08 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Səbai rayonu Hacı Zeynal Abdin Tağıyev küçəsində yeraltı rabitə quyularının birində partlayış baş verməsi haqqında məlumat daxil olub. Məlumatla əlaqədar olaraq Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq bölmələri hadisə yerinə gəliblər. İlkin məlumata əsasən quyuların birində partlayış nəticəsində yeraltı kommunikasiya xətlərində yanğın hadisəsi baş vermişdir. Yanğın hadisəsi yanğın söndürənlər tərəfindən söndürülmüşdür. Hadisənin baş vermə səbəbi hal-hazırda müvafiq qurumlar tərəfindən araşdırma aparılır. Bu qədər hörmətli tamaşaçılar, hadisə ilə bağlı ən son məlumatları çatdırdıq. Sağ olun, salamat qalın.